Bu gün çəkiş edirik servisin çölündən. Çünki içəridə Allah haqqı danışmağa icazə vermədilər. Məndən çox müştərilər danışır. Bu gün servisdə görülən işlər haqqında qısa bir məlumat verəcəm. Görülən işlər, qoyulan detallar, verilən zəmanətlər, ümumi olaraq hər tərəfli məlumat veririk. Telefonu ötürsən mənə. Deməli başlayırıq. Çöldən başlayaq, içərdən başlayaq. Məncə içərdən başlayaq, çölə doğru. Başlayırıq deməli Obaş Chevrolet Cruze 1.8 motordan. Problem korobka beyninə əlaqədar olaraq 3-cü skor, 2-ci skorsa keçirilən zaman korobka vururdu. Bu da onunla əlaqədardır ki, korobka beyni dəyişilib, yenisi ilə əvəz olunub. Bu da bizim korobka beynimiz. Qardaş da yaxınlaşıb da Şirvandan. Deməli burada var 1.4 motor Chevrolet Cruze, daha yaxınlaşıb, kitabça axıdır, gördüyünüz üzrə tüstü verir. Və radiator yenisi ilə əvəz olundu. Biraz servis səliqəsiz vəziyyətdədir, bilirəm. Çünki saat artıq 4 falan olar, ona görədir. Saat da göstərim, Allah haqqı bilmirəm, işləmir. Deməli, 1.4 motor Chevrolet Cruze'dur. Avtomobildə problem, antifriz axıtması və avratka şlanqın yeri dəyişiləcək. Avratka şlanqı altdan aparıblar. Ona görə də tarımda qalır, qırıla bilər. Və bunu da deyim ki, bu avtomobil satılır. İstəyən olsa bizim statusumuzda da var. Maşın sahibinin də nömrəsini deyirik. 200 055 ilə 219 87 37. Bu birbaşa fürsətdən istifadədir. 2012-ci ildə illərlə bizim servisdə qulluq olunub. İstədiyiniz yerdə yoxlada bilərsiniz. 2014-cü ildir. Hə. Yəni bizlə əlaqəsi yox. Biz adətən statusla paylaşırıq. Yəni elə bilirlər ki, vallahi biz nə bilim orada bir təmənna güdür, nə bilim eləyirik. Müştəridir, qardaşdır, yaxınlaşır, deyir problem var və yaxud da ki, avtomobil satmaq istəyirəm. Problemli avtomobil problemli şəkildə, adi avtomobil adi şəkildə statusya qoyuram, maşın sahibindən nömrəsini qoyuram ki, əlaqə saxlayın. Mənə adiyyəti yoxdur, aparın yoxladın, ya sizi gətirin yoxlayaq. 1.8 Cruze, nəfəsim kəsildi. Yağın paskalını ölçürük. Yağın paskalı normaldirsə əgər 2 dənə manus dəyişiləcək, işlənmiş ölxana malı ilə əvəz olunacaq, zəmanətdə veriləcək. Əlbəttə ki, ən ucuz ölxana və yeni mal, keyfiyyətli mal, zəmanətli bizdədir. Dəyişirik, qarantiyasını veririk. Alsanız da qarantiya veririk. 1.4 Cruze, şit sökülür, zamkanya var. Peç işləmir. Bir dənə yüngülvari buradan giririk. Allah köməyiniz olsun, siz yəqin şiddətin girərsiniz. Deməli, bu nahiyədə var 1.4 motor Chevrolet Cruze. Bu qarşıda əl elə bizim ayrılmaz parçamız. Bu nahiyədə olan bütün avtomobiller motor problemidir. Odur, Malibu'dur, Lacetti'dir, Aveo'dur, fərqi yoxdur. Ən yeni modelinə, ən köhnə modelinə. Tək Chevrolet modelinə baxmırıq, ümumi bütün markalara baxırıq. BMW 39 motor problemidir. Təzə model Cruze motor problemidir. Arkadakı köhnə model Cruze motor problemidir. O başda nə maşın var, hələ ki baxa bilməmişik, yalançı olaram. Chevrolet Cruze'dur, antifriz axıtma problemi var. 2012-ci il 1.8 Cruze'dur, motor qoymuşuq, yenisi ilə vəziyyətmişik, zubor vəziyyətdə motor. Rayondan yaxınlaşıb, ümumi bütün avtomobiller izolyasiya olundu, motor dəyişdirildi, elektronlu problemlər aradan qalxdı, maşın aylardır ki yatırdı. Hal-hazırda saxlamışıq, maşın sahibi gəlib götürəcək. Deməli, keçirik bizim arxa nahiyəyə. Orada yüngülvari bir dənə o barədə də məlumat verim, söhbəti bağlayırıq, bundan da videonu çevirməyin. 2016-cı il Malibu'dur, motor problemidir. Aveo'dur, korobka dəyişilib, zubor korobka qoyulacaq, gözləmədədir, X-Trail elektronlu problemdir. Deməli, əziz qardaşlar, bu sıxlıqla əlaqədar olaraq sizlər üçün yeni bir filial gələcək. Onun da sadəcə olaraq izləmədə qalın ki, məlumat alasınız. Birbaşa olaraq, Renat Usta olaraq sizlər üçün yeniliyimiz gələcək ki, bu yenilikdən məncə xəbərdar olmağa dəyər. Həqiqətən dəyər. Az bir zaman qalıbdır, izləmədə qalın ki, məlumat olasınız. Bizim özəlliyimiz nədir? Bizim özəlliyimiz odur ki, detaldır, ustadır, qarantiyadır. Hər biri bizim servisdə.